Salam değerli izleyiciler, aziz kanalımızın abunəçiləri, növbəti bir mənzildə hamınızı salamlayırıq. Bugün 20 yanvar metrosunun yaxınlığında Şamaxinka'da Main yaşayış kompleksində 20 mərtəbəli binanın 6-cı mərtəbəsində 140 kvadrat ümumi sahəyə malik qanuni 3 otaqlı super təmirli və təmirdən sonra yaşayış olmayan bir mənzili sizlərə təqdim edəcəm. Mənzil haqqında bütün məlumatları sizlərə təqdim edəcəm. Təqdimatdan öncə kanalımıza abunə olub videomuzu bəyənməyi unutmayın. Bu sayede siz bizə həm dəstək olacaq, həm də satışda olan digər mənzillərdən xəbərdar olacaqsınız. Bazarda bu qiymətə 3 otaqlı belə təmirli bir mənzil yoxdur. 2-15 hündürlüyündə qapılar olsun, qranit mərmərləri olsun, abı olsun, spotları, buraları hər bir şey düşünərək dizayn əsasında təmir olmuş bir mənzildir. Mənzilimizin giriş qapısı burada yerləşir. Girişdən mənzilə daxil olduqda gözəl, geniş, ağırlı bir dəhliz hissə bizi qarşılır və bütün otaqların girişi dəhliz hissəsindədir. Burada mənzilin sanitar qovşağı yerləşir, qardrob otağı, mənzilin birinci yataq otağı, sağ tərəfdə isə mətbəx və ikinci yataq otağı yerləşir. Sağ tərəfdə bizim mənzilin qonaq otağı qarşılır, çox geniş, kvadrat ölçüyə malik bir zalı qonaq otağı var. Burada istədiyiniz məclisləri rahatlıqla həyata keçirə biləcəksiniz. Genişdir. Döşəmə bahalı və keyfiyyətli laminatdan istifadə olunub, qazı, su, işıq daimidir, istilik kombidir və bütün otaqlarda bateriyalar yerləşdirilmiş şəkildədir. Qonaq otağının böyüklüyünü görürsünüz və qonaq otağı boyunca geniş bir eyvan var, onu da sizlərə təqdim edəcəm. Baxın, belə bir qonaq otağı var. Qonaq otağından eyvana çıxmaq. Pərdə var, göstərə bilməyəcəm. Baxın, belə bir eyvan var və oradan cam balkonu da yığa bilərsiniz. Burada gözəl teksturalı taxta işləmələrlə twistin arxası qurulmuşdur. Tam boyaqıra qədər getmişdir və burada belə bir gözəl granit mərmərdən istifadə olunaraq twistin yığılmışdır. Zalımızla yaxından tanış olduz. Keçək mənzilin digər hissələrini sizlərə təqdim edim. Baxın, həm oradan, həm də buradan qardrob mebeli yığmaq üçün ayrılmış dolab var. 60-120-yə granit mərmərlərdən diabrazlı şəkildə vurulub və isti döşəmədir. Həmçinin sanitar qovşağında da isti döşəmədən istifadə olunub. Burada mənzilin hamam otağı yerləşir. Divar içi çarşıdan istifadə olunub. Duş kabin qurulub. Baxın, görürsünüz. Bütün sistem divarçı şəkildə qurulub, aksesuarlar yerləşdiriləcək, hazır şəkildə, gətirilmiş şəkildə təhvil veriləcək. Baxın, bura hamam otağı oldu. Yenidən qaydırıq dəhliz hissədən mənzilin. Burada qardrob otağı yerləşir. Buranı istəsəniz ütü otağı, saxlanc otağı edə bilərsiniz. Çılçıraq yerləşdirilib, kombi bataryası yerləşdirilib ki, burada otağın temperaturu normal şəkildə olsun. İstəsəz bir iş otağı kimi də fəaliyyət göstərə bilərsiniz. Orada rozetkalı kulisatorlar da yerləşdirilir. Yəni bir 4-cü otaq kimi kifayət qədər geniş ölçüyə malikdir. Burada isə mənzilin birinci yataq otağı olan uşaq yataq otağı yerləşir. Baxın, belə bir uşaq yataq otağı var. Kompleks kifayət qədər infrastruktura malik bir ərazidə yerləşir. Binanın 3 lifti var, yeraltı dayanacağı var, yerüstü dayanacağı var. 20 yanvar metrosuna bir dayanacağı da yerləşir. Binanın yaxınlığından 20-dən çox marşrut xətti fəaliyyət göstərir. 18, 14, 2, 7A və saymaqla bitməyəcək qədər 20-dən çox marşrut xətti fəaliyyət göstərir. Burada isə mənzilin mətbəx hissəsi yerləşir. Quraşdırılmış mətbəx mebelimiz var. Aksesuarlar qalıb, istəyən şəxs olarsa alıcı öz vəsaiti uyğuna da, cibinə uyğun da yerləşdirə bilər. İstəyən şəxs olsa ev sahibi tərəfindən də yerləşdirilə bilər. Yəni üzəri gördüyünüz kimi tökmə mərmərdir. Evin aboylarından qalan hissələrdir. Baxın, belə bir mətbəx hissə var. İki eyvan mövcuddur. Biri qonaq otağından çıxırsınız. Biri eyvan isə burada mənzilin mətbəx hissəsində yerləşir. Burada mənzilin kombisi yerləşir.
Orada məli, ümumi mənzilin istifol xəttlərinin kollektor sistemidir. Və yenidən qayıdırıq mənzilin mətbəx hissəsinə. Burada isə mənzilin ikinci yataq otağı yerləşir, valideyn yataq otağı. Burada iki pəncərədən ibarətdir ki, bu da mənzili daha da geniş, işıqlı edir. Və burada da bateriyalar tam şəkildə yerləşdirilir. Keçək mənzil haqqında bir məlumatı və qiyməti sizlərlə danışasın. Mənzil Yasamalı rayonu Moskva prospekti Şamaxınkada Main yaşayış kompleksində yerləşir. 22 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. 140 kvadrat ümumi sahəyə malikdir. Qanuni 3 otaqdır. Yeni təmir olunub və təmirdən sonra yaşayış olmayıb. Təmir zamanı keyfiyyətli və bahalı materiallardan istifadə olunub. Mənzilin qiyməti başlanğıc olaraq 230 min manatdır. Daha ətraflı və dolğun məlumat üçün qeyd olunan nömrə ilə əlaqə saxlayın. Mənzili həm əyani şəkildə baxa bilərsiniz, həm də mənzil haqqında ümumi məlumatı əldə edə bilərsiniz. Mənzil haqqında bu qədər. Növbət çəkilişdə görüşənə dək Allah alanı və satanı xeyir versin.